Mən kilometrə baxıram. Səhər yarım saat, hər saatin əvvəlində verirlər Xəzərə. Xəzərə o bursuna bura xəbərləri qulaq asıram. Doğrudan xəbər izləmirəm çünki çoxu neqativ olur və mən yəni günümü bərbad eləyə bilər deyə izləmirəm. Amma əsas xəbərlər onsuz dönüb dolaşır, gəlir çatır mənə. İnsanlar o qədər paylaşır ki, əsas xəbərləri və mən onları artıq Facebookdan dostlarımdan görə bilirəm. Heç harda xəbər zadı izləmirəm. Qarışmıram siyasətə. ASTV-də baxıram, Space-də baxıram, Lider-də baxıram. Bizim kanallara ümumiyyətlə baxmıram. Baxsam da xəbərlərə baxanda YouTube-dan baxıram. Lazım olana poisk verirəm, oradan çıxır, baxıram. Ancaq televizorda xəbərləri qulaşıram. Müəyyən kanallar var idi, inamlı, etibarlı. Onda izləyirdik. İndi bəzi kanallara baxırıq, amma doğru düzgün məlumatı elə də görmürük. Ölkə az, sonra Azadlıq Radiosu, Meydan TV, Haqqın az. Bu saytlarda olan xəbərlərə baxıram.